Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azerbaycan'da uşaq pulu veriləcək ilə bağlı müzakirələr artıb. Azxəbər.com xəbər verir ki, belə müzakirələrdən biri də İctimai Televiziyanın efirində aparılıb. Müzakirələrdə çıxış edən ekspertlər bildirirlər ki, uşaq pulu əsasən Avropa ölkələrində verilir. Bunun əsas səbəbi isə həmin ölkələrdə insanların sayını artırmağa maraq yaratmaqdır. Xüsusən Qərbi Avropa ölkələrində bu aktual məsələdir. Uşaq pulu uşaqların zəruri ehtiyaclarını ödəmək üçün verilir. Ünvanlı yardım isə uşaq pulunu əvəz etmir. Bəzi ölkələrdə bunların hər ikisi verilir. Bu sahədə yaranmış problemlər və digər aktual məsələlərlə bağlı ətraflı sujetdə tanış ola bilərsiniz.